Salam, hörmətli tamaşaçılar. Efirdə hüquq işığında verilişinin növbəti buraxılışıdır. Son 2 il müddətində Azərbaycanda vətəndaş cəmiyyətinin üzvləri müəyyən problemlər yaşadı. Buna baxmayaraq, öz yerində durmayan və Azərbaycan üçün, Azərbaycan cəmiyyəti üçün əhəmiyyətli işlər görən vətəndaş cəmiyyətinin üzvləri də oldu. Yaranmış bütün problemlərə baxmayaraq, onlar yenə də bu sahədə fəaliyyətlərini davam etdirdilər. Bugünkü qonağımız həmin təşkilatlardan biri olan Neftçilərin Hüquqlarını Müdafiə Komitəsinin sədri Mirvari Qəhrəmanlıdır. Xoş gəlmişsiniz Mirvari xanım. Xoş gəlmişsiniz. Mirvari xanım, son bir il müddətində demək olar ki, aktiv fəaliyyət göstərən təşkilatlardan birisinin təşkilatı oldu və Azərbaycan üçün əhəmiyyətli olan mədən sənayesində şəffaflıq təşəbbüsü ilə bağlı bir layihə də icra etdiniz. Bugünlərdə sizin təşkilatın açıqladığı tövsiyələr müzakirə olunmaqdadır. Həmin tövsiyələrdə mədən sənayesində şəffaflıq təşəbbüsünün inkişafı üçün eyni zamanda çoxtərəfli qrupun fəaliyyəti ilə bağlı bir sıra əhəmiyyətli məqamlar yer alıb. İstəyərdik, öncə bu tövsiyələrdən danışaq. Çoxtərəfli qrupun fəaliyyəti ilə bağlı, hüquqi statusu ilə bağlı nələri tövsiyə etmisiniz? Suala cavab verməmişdən qabaq layihə ilə əlaqədar məlumat vermək istərdim. Ona görə ki, bu layihə Azərbaycan üçün çox önəmli kəşf edən mədən sənayesi şəffaflığının artırılması ilə əlaqədar idi. Bildiyinizə görə 13-cü ildə başlayıb, 14-cü ildə sona çatmalı idi bu layihə. Çox təəssüflər olsun ki, bu layihəyə həbs qoydular və çox təəccüblü bir sual da yarandı. Axı, niyə? Və beynəlxalq EITI kətibli prosesində prezidenti cənab İlham Əliyevlə görüşəndə və problemləri qaldırandan sonra bizim bu layihədə qoyulmuş həbs götürüldü və oktyabr ayından başladıq. Yəni 2015-ci ilin oktyabr ayına layihəni davam etdi və çox sürətlə başladıq işləməyə. Bu ikinci hissəsi idi layihənin və biz bu layihə üçün hazırladığımız tövsiyələrin başladıq ki, ictimailəşdirək, təkliflərimizi təkliflərin üstündə işlədik və üç istiqamətdə işlədik. Bunlardan ən əsası biri o idi ki, çox tərəfli qrupla əlaqədar verən təklifimizdir. Çox tərəfli qrup da ki, bilinir ki, bu üç bucaqdır. Bir tərəfdə şirkətlərdir, bir tərəfdə hökumət komissiyasıdır, bir tərəfdə isə vətəndaş cəmiyyətinin nümayəndələrdir və mən həmişə beynəlxalq təcrübə deyəndə beynəlxalq təcrübəni axtarmıram. Faydalı olanda axtarıram, şimdi onu tətbiq edirəm və təbii ki, nə gördün uğurlusunu götürməli, tətbiq eləmək lazımdır və həmişə də düşünürəm ki, qoy Azərbaycan da bir təcrübə olsun və kim dedisin ki, Azərbaycanda olan təcrübədir. Biz beynəlxalq təcrübə kimi biz də sanırıq. Bildiyimə qədər bu çox tərəfli qrupun hüquqi statusu hansı ölkələrdə tətbiq olunur və əsas məqsəd ondan ibarətdir ki, əslində çox tərəfli qrup müstəqil olmalı halda hökumətin nəzarətindədir. Çox tərəfli qrupun da rəhbəri də bilirsiniz ki, hörmətli Şahmar müəllimdir. Hökumət komissiyasının rəhbəri. Demək olar ki, hökumətin nəzarəti altındadır. Burada vətəndaş cəmiyyətinin nə qədər dərəcədə müstəqil olsun, qərarların qəbuluna təsir etmə imkanı sıfırdır. Yəni ki, səs azlığına malikdir. Təbii ki, hökumət komissiyasının tərkibindən asılı olaraq, şirkətlərin bir-birinə uyğunluğuna asılı olaraq verilmiş qərarların, təkliflərin həyata keçirmə variantı demək olar ki, sıfırdır. Amma ümumiyyətlə, daha yaxşı olardı ki, çox tərəfli qrupu hüquqi status əldə edərdi, müstəqil olardı, maliyyəsində özü tapardı. O ikinci məsələdir ki, maliyyə haradan tapılacaq, maliyyə tapandı və düşünürəm ki, mədən sənayesinin şəffaflığının artırılması prosesinə olduqca böyük töhfələr verə bilər onda. Mürvar xanım, indiyə qədər bizdə public hüquqi şəxs statusu qanunvericilikdə var idi, amma praktikada rast gəlmirdi. Bu ilin əvvəlindən başlayaraq artıq bir neçə belə qurum yaranıb. Və sizin təklif etdiyiniz çoxtərəfli qrupa public hüquqi şəxs statusu verilməsi bu ilk görünüşdən müsbət bir addım olardı. Bəs bu hüquqi şəxs statusu, katibliyi sizcə tam müstəqil edə biləcək, yoxsa? Katibliyi də düşünürəm ki, katiblik daimi də ola bilər. Katibli müvəqqəti də ola bilər, onun əsasnaməsindən asılı olaraq o artıq sonraki addımlardır və düşünürəm ki,
müstəqil ola biləcək. Katiblik müstəqil ola biləcək. Bu artıq bir neçə dövlət qurumunda öz əksini tapıb, sübutunu yetirib və müstəqillik deyəni ora daxil olan adamlardan da asılıdır ki, kim nasıl. Yəqin ki, katibliyə təbii olaraq partit əsaslarla hər halda o katiblikdən hər üç tərəfdən müəyyən sayda say hesabı eyni olmaqla daxil olsa, yəni müstəqilliyini əldə saxlaya biləcək. O baxır ki, daxil olan adamlara. Katibliyə daxil olacaq adamlara. Əsas məsələ həm də yəqin ki, maliyyə məsələsidir. Çünki maliyyənin hardan gəlməsi çox önəmlidir. Pulu kim verir? Bugün katiblik, bəli, dövlət büdcəsindən maliyyələşir, dövlət fondundan maliyyələşir. Bəs eyni zamanda, bəli, eyni zamanda Azərbaycanda beynəlxalq donorlara qarşı hələ ki, o bariyerlər aradan götürülməyib. Belə olarsa, katibliyin maliyyələşdirilməsi özü yenə sual altına düşəcək. Mən başqa şey düşünərdim ki, mən düşünürəm ki, ilk hallar beynəlxalq EITI-dən də maliyyə almaq olar və düşünürəm ki, bunu hökumət, Azərbaycan hökuməti heç bir maneçilik törətməyəcək. Ona görə ki, proseslər ötənlə nəzər salsaq görərik ki, Azərbaycan hökuməti əvvəl-əvvəl Azərbaycanın EITI-dən çıxarılmasını biraz çox aqressiv qarşıladı. Yadınızda Şahmar müəllim dedi ki, hələ yox, əvvəl çıxarılmasını dedi, çıxardılar, çıxarsınlar. Amma sonradan görsəndi ki, artıq vəziyyət biraz aydınlaşmağa başladı ki, çıxarılarsa Azərbaycan nə vəziyyətdə olar, imicinə nə cür təsirləri edə bilər və həm də ki, Azərbaycan ilk qoşulan bu prosesə dövlətlərdəndir, həmin prosesdə bilavasitə Azərbaycanın prezidenti, o vaxt prezident idi, Cənab İlham Əliyev iştirak eləmişdi Londondakı. Bəli. Görüşlərdə təsis olunanda, bu proseslər başlananda və özü də iştirak eləmişdi və özü tərəfdən də yüksək qiymətləndirdi. Və mən düşünürəm ki, katibliyin müstəqil ilk aylar, ilk illər, ilk vaxtlar müstəqil olması üçün beynəlxalq katiblik kömək edə bilər, imkan tapa biləcək. Münvar xanım, elə beynəlxalq katibliyin, yəni EITI üzrə beynəlxalq idarə heyətinin sədri xanım Koçda Azərbaycana gələndən sonra, bəli, proseslərdə müəyyən irəliləyişlər göründü və bu gün də davam etməkdədir. Eyni zamanda Azərbaycana qiymətləndirmə ilə bağlı verilən müddət növbəti ay başa çatır. Bu müddət ərzində sizcə Azərbaycanın üzərinə götürdüyü öhdəliklərin yerinə yetirilmə dərəcəsi necədir? Siz bunu necə qiymətləndirərsiniz? Bu proseslərin içərisində mən də var idim, çünki bu təziklərə, bu baskılara mənə qalmışdım. O cümlədən başqa həmkarlarımla əlaqədir, yəni bu prosesdə iştirak edən qeyri-hökumət təşkilatlarına olan baskı ilə əlaqədir. Qiymətləndirmədə də iştirak eləmişəm, qiymətləndirmə sənədiylə də tanış olmuşam və qiymətləndirmənin aparılmasında da qərəzliliyi görməmişəm, ədalətlilik öz yerini tapmışdır. Azərbaycanın qarşısında qoyulan öhdəliklər haqlı idi, ədalətli idi və Azərbaycan bu öhdəlikləri yerinə yetirməlidir mütləq dərəcədə. Çox təəssüflər olsun ki, öhdəliklərin yerinə yetirilməsini Azərbaycan biraz gec başlayıb. Yəni ki, iyul ayından sonra başladı, bir il gecişmiş başladı bütün bu proseslərə. Amma ki, başladı və çox işlər görməyə başladı Azərbaycan. Yəni, qeyri-hökumət təşkilatların bank hesablarına qoyulan qadağalar, həbslər götürüldü. Bəzi proyektlərə, bizim də bu proyektdə məhz Azərbaycan bu proseslərə qoşulandan sonra başladı. Amma paralel olaraq yenə də Azərbaycanın müəyyən qurumlarının bu prosesə maneçilik törətmələr də müşahidə olundu. Məsəl üçün, Ədliyyə Nazirinin birdən-birə dekabrın, yanvarın əvvəlində açıqladığı təzə qaydalar ümumiyyətlə bu Azərbaycanın üzərinə qoyulduğu öhdəliklərin yerindən getirilməsini demək olar ki, sıfır vəziyyətinə indirir. Bu yandan Azərbaycan hökuməti QHT-lərə qarşı olan qadağaları, baskıları yavaş-yavaş azaldır, QHT-lərə yaşıl işıq yandırır. Amma bu yandan da Ədliyyə Naziriyyə elə bir qaydalar tətbiq edir ki, balanslaşanda Ədliyyə Naziriyyənin qaydaları demək olar ki, bir çıxmasın elə bir ki, bu qaydalar hökumətin QHT-lərə açdığı işığı təzəldən qırmızılaşdırır. Və düşünürəm ki, Azərbaycanın, əgər mayın əvvəlində Azərbaycanla əlaqədər
baxılacaq proseslərə bu qaydaları təsir etməsə, Azərbaycan üçün müsbət addımlar atıla bilər, Azərbaycana yüngülləşər, Azərbaycan EYT-də qalıb qalmaması məsələsi və mən istəyərdim ki, Azərbaycanın yenidən bir il vaxt versinlər. Azərbaycanın ümumiyyətlə EYT prosesindən kənarlaşdırılmasının qətiyyən əleyhinəyəm və əvvəlcədən də əleyhinə olmuşam, indi də əleyhinə olmuşam. Ona görə ki, bir var bu sahənin içində olasan, məsəl üçün, siyasilər baxışı birdir, QHT-lər baxışı birdir. QHT-lərin də içərisindən bilavasitə bu sahədə çoxdan işləyən, çalışan insan olaraq baxışım tamamilə bu dərəcədədir ki, mənə elə gəlir ki, mən bunu 70% deyirəm ki, Azərbaycanın prosesdən uzaqlaşmasından şirkətlər çox məmnun olacaq. Ona görə ki, əksəriyyəti qapalıdırlar, informasiya açıq deyirlər və onlar üçün göydən düşmə olacaq. Sadəcə olaraq prosesə qoşulublar imiclərinə görə və özlərin çıxması bir yana, bir var ölkəyə çıxandan sonra çox rahatlaşacaqlar. Amma Azərbaycan ictimaiyyəti üçün, Azərbaycan hökuməti üçün, Azərbaycan xalqı üçün EYT prosesində ölkəmizin qalması çox vacibdir. Yenidən sualı biraz fərqli qoymaq istəyirəm, konkret cavab almaq istəyərdim. Qiymətləndirmə üçün irəli sürülən tövsiyələr var idi və bugün o tövsiyələrin bir hissəsi siz dediniz ki, yerinə yetirilib. Amma bu bir qədər belə deyək də fərdi qaydada yerinə yetirilir. Tutaq ki, neftçilərin hüquqlarını müdafiə komitəsinə yaşıl işıq yandırılıb, amma digər təşkilatlar var ki, fəaliyyət göstərə bilmir. Eyni zamanda müəyyən ümumi qaydalar var ki, bu xarici donorların ölkəyə gəlməsi, burada fəaliyyəti, qrant layihələrinin ayrılması. Bu kimi ümumi işlər hələ ki qalır və bununla bağlı proses necə gedəcək, hansısa aydınlıq yoxdur. Belə olan halda qiymətləndirici missiya müzakirələr başlayarkən ölkənin statusunun bərpa olunması və yaxud müsbət irəliləyiş gözlənilənmi sizcə? Ona görə mən dedim ki, Azərbaycanın bir il vaxt verilməlidir. Yəni ki, Azərbaycanın qiymətləndiricinin tələblərindən biri də vətəndaş cəmiyyətinə olan baskıların aradan qaldırılmasıdır. Bura daxildir qrant haqqında qanunlar, buna daxildir ümumiyyətlə vətəndaş cəmiyyəti, nəinki tək EYT prosesində iştirak edən QHT-lər, ümumiyyətlə mətbuata, azad mətbuata olan vaxt orada çox bir məqamlar var ki, hamımız bu qiymətləndirmədə iştirak eləmişik və bunu bilirik. Ona görə də Azərbaycanın bir il vaxt verilməsi mütləq dərəcədə lazımdır ki, Azərbaycan qrant haqqında qanuna əlavə dəyişikliklərə yenidən baxsın. Bu mütləq dərəcədə olmalıdır. Ancaq EYT prosesində Azərbaycan qalsın və vətəndaş cəmiyyəti iştirak eləyə bilməsin, bu demək olar ki, Azərbaycan EYT prosesindən kənarda qalması, vətəndaş cəmiyyətinin kənarda qalması deyən sözdə. Tutaq ki, koalisiya, şura, QHT-lərə dəstək şurası, nəsə bir vəsait ayırdı, ya da Dünya Bankı ayırdı və 3-4 QHT bu prosesdə yüngülvari iştirak elədi. Bu, EYT koalisiyasının hadisələrə təsirinə, bu proseslərdə fəal iştirakinə demək deyən söz deyil. Ona görə də Azərbaycan qarşısına qoyulan öhdəlikləri tam yerinə yetirməyincə, yəni qiymətləndiricilər tərəfindən, Azərbaycanın prosesə tam yenidən qaytarılması qeyri-mümkündür. Azərbaycana yenidən bir il vaxt verilməlidir ki, üzərinə götürdüyü öhdəliyi yenə yetirəsin. Mürvar xanım, bir maraqlı məqamda meydana çıxır. Deməli, bu 2014-cü əvvəlində proses başladı və 2014-cü ilin yayında artıq qanunlar da qəbul edilmişdi, QHT-lərin vəziyyəti də kifayət qədər ağırlaşdırılmışdı, yəni 6 ay müddət idi. Amma prosesin bərpası üçün təxmini bir ildən artıq il yarıma yaxın vaxt keçib, hələ ki işlərin cüzi bir faizi görülüb. Növbəti bir il vaxt verilərsə, sizcə tam mümbit şərait yaradılacaq, yoxsa? Mən əlavə edeyim, prosesin bərpasına yarım ildə başlayıb. Yarım ildə yox, demək olar ki, sentyabrdan başladı. 4-5 ayda başlamazdı. Deməli, 4-5 ay ərzində 30-40% yerinə yetirilə bilirsə, deməli, bir il ərzində tam yerinə yetirilə bilməz, bilər. Qanunlara əlavə dəyişdirilən eləməsi, özün bilirsən ki, ildirim sürətli var, uzun sürətli var. Əgər hökumətin marağı olsa, əgər siyasi qərar qəbul olunsa, əgər vətəndaş cəmiyyətinin ölkə üçün vacibliyi, olduqca vacibliyi, həm demokratiya inkişafı üçün, həm EYT proseslərində fəal iştirak eləmək üçün, həm Azərbaycanın nüfuzu üçün bu qanunvericiliyə dəyişiklik eləməz və vətəndaş cəmiyyətinin fəaliyyətinə yenidən təkan vermək.
vermək lazımdır. Qabaqdan yox, arxadan təkan verib fəaliyyəti artırmaq lazımdır. Qanunun dəyişikliyinə özünüz bilirsiniz ki, yanvarda təkliflər oldu, noyabrda artıq prezident qol çəkmişdi. Bəli. Hazır idi qanun. Burada bir bənd çıxarılmalıdır. Qrant haqqında qanun əlavə və dəyişikliklərdən, o xarici donorlardan əlaqədar. Adicə o bir bənd dəyişilsə, çıxarılsa, demək olar ki, Azərbaycan üçün böyük imicdir, uğurdur. Ümran xanım, bu sizin tövsiyələrinizdə, daha doğrusu layihənin icrası zamanı irəli sürülən tövsiyələrdən biri də informasiyanın alınması ilə bağlı idi şirkətlərdən. Siz bayaq da vurguladınız ki, Azərbaycanda mədən sənayesində çalışan şirkətlərin böyük əksəriyyəti qapalıdır. Və biz mediada, eyni zamanda vətəndaş cəmiyyətinin üsullarında ümidli idi ki, 2016-cı ildən benefisiar sahibliyi ilə bağlı standartın tələbi qüvvəyə minəcək və biz informasiyaları bir qədər daha rahat ala biləcək, amma bu qaldı bir neçə ay sonraya. Belə olan halda, informasiya əldə etməklə bağlı nə kimi tövsiyələr irəli sürürsünüz? Biz məlumatları şirkətlərdən hansı vasitələrini ala bilərik və şirkətlər özləri bu istiqamətdə nə kimi addımlar atmalıdır? Bu, bəzən hadisələrə kənardan baxırsan hər gün, qəribə məqamlar ayrılır. Bax, üç şey var ki, elə bir ki, biri-birini əks edir. İctimai nəzarət haqqında qanun çıxıb. Bəli. Çıxmayıb. Müzakirələrdədir, hər dəfə deyilir, 10 ildə, 15 ildə mən eşidirəm. Bütün milli fəaliyyət planlarda isə, insan hüquqları ilə əlaqədar isə, OECB ilə əlaqədar isə, EITI ilə əlaqədar, hamısına aşağıda yazılır ki, vətəndaş cəmiyyətinin monitorin qiymətləndirmə aparılması üçün şərait yaradılsın. Və monitorin qiymətləndirmə, metodologiya hazırlayanda instrumentlərdən bir də informasiya sorğularının göndərilməsidir. İnformasiya əldə etmək haqqında qanuna görə isə informasiya sahibinin kim olub olmaması da artıq bir sual altındadır və şirkətlər çox asanlıqla bəzi məqamlarda informasiya sahibi məndə əsaslandırma aparmadan, əsaslandırmadan, sənə izah eləmədən informasiya sahibi deyiləm deyə atırlar kənara. Bunlardan biri şirkətlərin əsas sahiblərinin, təsisçisinin kim olması ilə əlaqədardır. Bir yandan deyir ki, bütün hamısı şəffaf oldu, açıqlanır. Bir yandan da şirkətin təsisçisinin kim olduğu gizli saxlanır. Bu çox təəccüblü məqamdır. İkinci, bu ekologiya ilə bağlı məqamlardır. Yəni, biz özümüz rastlaşırıq onunla əlaqədar, o tullantılarla əlaqədardır. Orada buna görə də qanuna biz əlavə dəyişəyəmişik. Sadəcə əlavə etmişik ki, bu təbiətdən istifadə edən qurumlar ki, bu açıqlamalar verməlidirlər də tullantılar haqqında. Onlar bəzən ki, o təbiətdən istifadə edənlər, səlahiyyətli qurumlar var, onlar qanunda yoxdur olmadıqları üçün biz sorğu göndərəndə tullantılar haqqında heç kəsə heç bir məlumat verməyəcək sizə. Ona əgər siz cəhd eləsəniz də, ona görə ki, onlar da deyirlər ki, informasiya sahibi biz deyilik. Amma tullantıların, məsələn, Ekologiya Nazirliyinə biz yazırıq, onlar cəriməni yazdılar, deməli, tullantılar var. Amma tutaq ki, şirkətə, dövlətinə şirkət, bu və ya digər quruma sən sorğu göndərsən ki, sən nə qədər lay suları çıxır, onlar harada, nə qədər əni harada saxlanılır, hansı tullantılar, hansı miqdarda, onların cavabını heç vaxt alamayacaqsan. Çünki tullantıların qeydiyyatı heç yerdə aparılmayıb. Qanun əgər onları məsul eləsə bu sahələrə, tullantıların qeydiyyatı aparılacaq və vurulan ziyanın miqdarı da aydınlaşdıracaq. Bugün Ekologiya Nazirliyi təsadüfən gedib haradasa bir əgər təbii havaya, suya, torpağa vurulan zərəri müşahidə elədikdə onları cərimə elə. Amma onların registri aparılsa bilinəcək ki, bu insanlara, sağlamlığa nə qədər şirkətlər ziyan vurur. Bax, bu informasiya açıqlığı da yoxdur, əgər nəzər salsanız. Və bu informasiyadan, bundan əlavə cəmiyyətin informasiya olunması ilə əlaqədardır. Yəni ki, bir qeyd elədim ki, ictimai nəzarəti elə deyir, amma deyir, nə tər eləyirsən, onu bir mexanizm yoxdur. Mexanizm isə qanunlardır, suallardır, amma suallara cavab olmayan sonra sən ictimai nəzarəti nə tər eləyə bilirsən. Tutaq ki, ictimai şuralar da, haqqında ictimai şuralar yaradılmalıdır. İctimai şura da tərkibində, nəzdində, yanında eləyirlər, o da kimin nə ixtiyarı var ki,
həmin qurumun əleyhinə bir sorğu versin, yəni nəzarətini eləsin. Yəni burdan bu hər üç tərəfdən bir aydınlaşdırmağa ehtiyac var. Mən mütləq dərəcədə hərəsinin öz yeri ilə qoymaq lazımdır. Yəni ekologiya haqqında qanuna əlavə dəyişiklik eləməlidir. Sonra bu ictimai nəzarət haqqında artıq müzakirələr gedir. O yerini tapmalıdır. İctimai şuraların tərkibini yenidən baxılmalıdır. Əlavə olaraq yazdığımız tövsiyələrdən biri də Nazirlər Kabinetinə də məktub yazmışıq. Tövsiyə göndərmişik ki, yaxşı olardı ki, mümkün dərəcədə ildə iki dəfə Nazirlər hökumətin hesabatı verilən zaman NİF fondundan büdcəyə transfer olunmuş pulun hara xərcləndiyini haqqında cəmiyyət məlumatlandırılsın. İctimaiyyət illərlə NİF pulu gözü hələ də bilmir ki, o puldan o mənfəət götürdü yoxsa yox. NİF pulundan Bakı-Tbilisi-Ceyhan çəkildi, bu NİF pulunun əhalinin mənfəətlənməsi deyil. Təzəldən fonddan ayrılan vəsaitləri demək istəmirəm də. Monitoringində aparmışıq, ictimaiyyətin məlumatlandırılmasını biz demişik. Amma əhali bilmək istəyir, bu büdcəyə, sosial proqramlara ya digər sahələrə xərclənib, nəyə xərclənib, büdcəyə transfer olunan pullar hökumət tərəfindən ildə iki dəfə açıqlansa ilə yaxşı olardı. Amma çox təəssüflər olsun ki, Nazirlər Kabinetinə ya baxmayıblər, nəyə nədir. Bu göndərdiyimiz məktubu Dövlət Neft Fonduna və Dövlət Neft Şirkətinə göndərilər. Dövlət Neft Şirkətinin, Neft Fondunun hökumət deyilər. Başa düşmürəm, bəlkə də daxili yazışmada onlardan informasiya alması yox, büdcəyə göndərilməli idi əslində. Mənə gəlir ki, bu ilə müvafiq qurumlara, bunun fonda idi, transferdən söhbət gedir, fondda olan pullardan söhbət getmir. Olur, bəzən bürokratlar da otururlar, xəbər bilmirsən ki, hara getdi, niyə getdi ora məktubun. Və bir yeri düşmüşsən, bu Milli Məclisə göndərilən təkliflərlə də əlaqədar narahatçılığımız olur. Vətəndaş cəmiyyəti neçə dəfə məsələ qaldırıb ki, bu və ya digər aidiyyətli məsələlərin, qanunların qəbulunda vətəndaş cəmiyyətinin nümayəndələri qanunların müzakirəsinə dəvət olunsun. Biz qanunların müzakirəsini istəmədik, verdiyimiz təkliflərin taleyini başa düşə bilmirik. Milli Məclisin saytına girirsən, heç bir əlaqə telefonu yox, heç kimlə əlaqə yaratmaq mümkün deyil. Bu, yenə də vətəndaş cəmiyyətininlə parlament arasındakı münasibətin olmamasını göstərir. Yəni ki, vətəndaş cəmiyyəti praktikada apardığı monitorinqlərin, qiymətləndirməyi, ictimai nəzarətin nəticəsində əldə elədiyi məlumatlar əsasına görür ki, qanunda boşluqları müşahidə edir. Bu da ictimaiyyətin, vətəndaşlarının xeyrinə olan təkliflərini verir. Bax, bu problemlər də yaşanır vətəndaş cəmiyyəti üçün. Yəni, bu deməkdir ki, bu günlərim bir neçə QHT-nin həbs olunmasın məsələsi gündəmə gəlir. Vətəndaş cəmiyyəti olan baskıların bir qisminin qarşısına alınması gündəmə gəlir. Sadəcə, bu yaxşıdır. Çox sağ olsun, bu yaxşıdır. Yetim papağın əlindən avqaçılır, sonra qaytaranda yetim sevinir. Bu çox yaxşı. Amma qoy, bu imitasiya xarakteri daşımasın da. Bu, real və yax sadaladığım problemlər həyata keçirilsə, bax, onda deyərəm, mən bir vətəndaş cəmiyyətiyəm. Mirvar xanım, əvvəlkilərdən fərqli bu il bir pozitiv məqamda biz rast gəldi ki, iqtisadçıların iqtisadi islahatlarla bağlı göndərdiyi təkliflərə müsbət reaksiya verildi və bildirildi ki, gələcəkdə bunlar nəzərə alınacaq. Sizin tövsiyələrinizdə də çox əhəmiyyətli məqamlar var. Yəni, heç bir dövlət qurumu reaksiya verməyib bu tövsiyələrə? Mən həmişə Dövlət Neft Fondunu həmişə qiymətləndirmişəm. Bəli. Mən həmişə ona görə deyirəm ki, katibliyə, hansısa komissiyaya daxil olan insanın bilik, bacarığından, müstəqilliyindən, savadından çox şey asıldı və Dövlət Neft Fondunu şəffaf bir qurum adlandırmışam ki, istənilən vaxt ora daxil olursan və nə istədiyin rəqəmləri götürə bilirsən. Və Dövlət Neft Fondu vətəndaş cəmiyyəti ilə fəal əməkdaşlığı ilə qurumlardan biridir. Yalnız Dövlət Neft Fondu savadlı cavab verib. Təşkilatımıza məktuba uyğun cavab verib ki, biz bunu işçi qrupunun genişləndirilməsində, genişləndirilmə iclasında müzakirə edəcəyik.
Bu onu göstərir ki, onlar əvvəldən də heyl olub Azərbaycan Dövlət Neft Fondu. Amma bax görürsüz, Nazirlər Kabineti sadəcə məktuba cavab verir. Baxmayıblar. Neft görən kim Dövlət Neft Fonduna və göndəriblər Dövlət Neft Şirkəti. Onlara aidiyyəti olmayıb, göndəriblər. Milli Məclisdən heç olmasa saytda yazsınlar ya qoysunlar ki, belə bir təklif daxil olub. Bəlkə o müzakirələrdə o qoyulan təklifləri kimsə daha ağıllı söz deyəcək. Amma ona görə insanlar deyirlər ki, deputatlar, seçilən deputatlar müstəqil deyil və ictimaiyyətlə əlaqələri yoxdur. Bugün qanunları qəbul edirsən, vətəndaş cəmiyyətinə qanun təklif edir. Niyə onun müzakirəsinə iştirak etmirsən, niyə reaksiya vermirsən, niyə sənədi aldığını təsdiq eləmirsən, niyə qaytarmırsan üstümə? Bax, bu qurumların içərisində müsbət qiymətləndirməmişə Dövlət Neft Fondudur. Dövlət Neft Şirkətinə məktub göndərəcəksən, ya orada öləcək, ya da ki, sayt vasitəsində sənə nə isə, saytda bir dənə cavab verəcək. Güya o saytı oxuyan var, sizdən məndən başqa. Son olaraq bir məsələni də öyrənmək istəyirdik. Azərbaycan qanunvericiliyində EIT ilə bağlı ayrıca məqam nəzərdə tutulmayıb. Baxmayaraq ki, qeyri-hökumət təşkilatları 2 il səhv etmirəmsə bundan öncə ayrıca bir qanun layihəsi hazırlayıb hökumətə təqdim edib. Bu qanunun taleyi ilə bağlı proqnozlarınız nədən ibarətdir? Qəbulu gözlənilirmi? Bax, özümüzü də tənqid edeyim. Biz həmişə qarşımızdakini tənqid edirik. Qanunun müzakirəsində də iştirak eləmişəm. Çox yaxşı qanun da hazırlamışdır. Bizim baxışımızdan çox yaxşıdır. Vəkillik yaxşı qurulmayıb bizdə. Həmin qanunu göstərdik, taliyinə maraqlanmadı. Taliyi nə oldu? Bunu mütəmadi olaraq ictimailəşdirməliyik, vəkilliyini eləməliyik, lobiçiliyinə məşğul olmalıyıq. Amma sadəcə deyirik ki, neft haqqına qanunu biz hazırladıq, göndəririk. Parlament baxmadı. Parlament harasa atıb onun arxivində durur. Sadəcə özümüz də biraz aktiv olmalıyıq, marağında olmalıyıq. Əgər bu qanunun hazırlanmasına əlaqədə işçi qrupu varsa, bir qrupda yaradılmalıdır vəkilliklə, bir qrup yaradılmalıdır lobbiçiliklə, parlamentdə adam tapılmağına, ictimailəşdirməklə. Sadəcə qanunun arxasında getməmişik. Bəlkə də getsiydik, bu qanun qəbul olunardı, yaxud da heç olmazı müzakirəyə çıxardılardı komitələrdə və düşünürəm ki, yeni seçilmiş şura, yaxud da ki, koalisiyanın bu 30 apreldə yədən ümumi yığıncaq olacaq, orada təzələdən məsələ qaldırmalıdır, ümumi müzakirələr getməlidir, yenidən vəkilliyinə məşğul olunsa, qanun qəbul oluna bilər. Təşəkkür edirəm, Mirvari xanım, verilişimizə qatıldı onun üçün. Hüquq işinin verilişinin bu dəfəki sayında biz yenə də EITI prosesinə toxunduq. Çünki ölkəmizin iqtisadi inkişafına baxmayaraq, bugün də hasilat sənayesi önəmli yerlərdən birinidir. Azərbaycanın büdcə gəlirlərinin 90%-ə yaxını bu sahədən gəlir. Buna görə də ümid edək ki, heç olmasa bu sahədəki problemlər aradan qaldırılacaq və ölkəmizin iqtisadi inkişafı üçün, eyni zamanda digər sektorların inkişafı üçün münbit zəmin yaranacaq. Sağ olun, növbəti verilişlərdə görüşənədək.